var, nə vaxt olub? 20 yanvar 1990-cı ildə elə bir 1990-cı ildə olub Bakıda elə bir soyqırım günü də. İşğal olmuş ərazilərimizin adlarını çəkə bilərsiniz? Xaçmaz, Xaçmaz. Uşaqda fərasətə bax. Maladəs sənə. Şuşa. Sonra Ağda və s. var. İşğal olmuş ərazilərimizin adlarını çəkə bilərsiniz? Ayda. Ama zaramla. Bu Hamidis. Can? Can? 20 yanvar 1990'ın yıl yanvarın 20'si. 20 yanvarda ne olur? Ermeniler soykırma yiğitler. İnsanları öldürükler. Azərbaycan uşağı olmuş arazilerin adlarını seçebilirsiniz. Xocavənd, Laçın, Zəncilan, Kəlbəcər, Xocalı, Daşkəsən var idi. Yox, Şuşa. Nəsdə və s. 20 yanvar nə vaxt olub? 1990-cı ildə. 20 yanvarda nə olub? Ermənilər işğal, yəni hücum eləyiblər. Soyqırım. Azərbaycan işğal olunmuş ərazilərdən. Kəlbəcər, Laçın, Şuşa, Xocavənd, Zəngilan, altısı qaldı. 12 rayon işğal olunub. 20 yanvar hadisəsi nə vaxt olub? 20 yanvar 1990-cı il. 20 yanvarda nə olub? 20 yanvarda Sovet İttifaqının qoşunları Bakıya daxil olub və vəhşicəsinə adımları tanklarla keçiblər. Bu işğal olunmuş ərazilərimizin adlarını çəkə bilərsiniz? İşğal olunmuş ərazilərimizin Qarabağın bəzini deyəcəm Kəlbəcər, Xocalı, Xankəndi, Zəngilan, Qubadlı, Füzulinin yarısı, Ağdımında bəzirə. Bəzgəndəri. Salam. Sən. 20 yanvar nə vaxt? 20 yanvar. Tam olaraq il yadımda deyil. Yəni ki, 92-ci ildən sonra olub da. 20 yanvarda nə olub? Onu bilirəm ki, Rusların köməkli ilə ermənilər dinç sakinləri, yəni sırf Bakı ərazisində qətlə yetirib, tanklarla uşaqlar üstündən keçib. Yəni, fakt olaraq şəkillərə görə bunu bilirəm. Qarabağ bölgəsində, demək, Ağdam, Ağdam, Xaç, yadından çıxıb, Zəngilan, Füzuli. Yəni, bunlar da Qarabağ bölgəsində, siz Qarabağ bölgəsidir və salamda. 1990-cı ildə, yanvarın 19-una 20-sinə keçən gecə. Kütləvi soyqırımdır, deyək də. Bakıda 11-ci Qızıl Ordunun bir vaxtlar o həqiqətən qızıl kimi görüblərdi o ordunu. O ordunun Bakıda əliyalın insanların üstünə tank sürməsi, silah çəkməsi. İşğal olunmuş ərazilərimizin adlarını çəkə bilərsiniz? Çəkə bilərəm. Xocalı, ümumiyyətlə bütün silinib, yəni hal-hazırda silinmək təhlükəsindədir xəritədən. Ağdam, sonra Kəlbəcər, Xocavənd. Sonra Zəngilan, Qubadlı, bunlardır. Yanvar hadisəsi 1990-cı ildə, yanvarın 20-sində baş verdi. Bəzi şəhidlər Bakını qorumaq üçün özlərini fəda verdilər. Və biz onları, və şəhidlər, və bunu da unutduq, və bunu da heç vaxt yadımızdan çıxarmırıq ki, şəhidlər heç vaxt ölmür. Bu qədər. İşğal olunmuş ərazilərimizin adlarından çəkə bilərsən? Qubadlı. Bəzi Qubadlı rayonu o bilər və bəzi rayonlar. Zəngilan. Qubadlı, Zəngilan və Qarabağı və Qarabağ daxilində olan bəzi rayonlar. 20 yanvarda minlərlə nəfər itkin düşmüşdür. Çoxlu insanımız şəhid olmuşdur. Bəziləri isə ağır yaralanmış, xəstəxanaya qaldırılmışdır. Xəstəxanadan gələn həkimləri gələndə həkimlərin maşınlarını güllələmişdilər. Ona görə də çox insanı həyatını qurtara bilməmişdilər.